Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rəngkəran Dövlət Universitetinin müəllimi Elşad Rəhimov mediada onun haqqında yayılan görüntülərə münasibət bildirib. Bununla bağlı Rəhimov oxu AZA özəl açıqlama verib. O bildirib ki, videonu izləyib. Mənim telefonuma keçən il bilinməyən nömrələrdən zənglər gəlirdi. Ev şəraitində olanda bir neçə dəfə açmışdım. Təxmin edirəm ki, bu həmin zəngin videolarıdır. Rəhimov qeyd edib ki, rayonda onu hər kəs tanıyır. İstər universitetdə tələbələrimdən, istərsə də kənddəki adamlardan soruşa bilərsiniz. Mənim əxlaqıma yaraşan hərəkət deyil bu. Mənim 51 yaşım var. Bu yaşda Azərbaycan müəlliminin adına belə hərəkəti yaraşdırmaq ayıbdır. Rəhimov tədris etdiyi bütün qruplarda qız tələbələrin olduğunu da qeyd edib. Onlar mənim qızlarımdır. Məsələnin tam araşdırılmasının tərəfdarıyam.